Hər vaxtınız xeyir, əziz dostlar. Ölkənin ən rahat ailə sağlamlığı proqramı canlı yayına başlayır. Bu gün həftənin sonuncu buraxılışını təqdim edəcəyik və çox vacib, çox ciddi və hər kəsində üzləşə biləcəyi bir məsələ müzakirə edəcəyik. Əslində, bir deyil, bir neçə məsələ. Ağrılardan danışacağıq bugün. Oynaqlarda olan ağrılar, çanaqda, dizlərdə, büzdüm sümüyündə olacaq ağrılar, səbəbləri nədir? Hər ağrının əlamətinə görə, o formasına görə nədən şübhələnmək lazımdır və bunların çarəsi nədir və bunların hamısını müzakirə edəcəyik biz. Çox dəyərli mütəxəssisimiz birazdan studiyamızda olacaq və onunla bərabər həm sizin suallarınızı eşidəcəyik, cavablandıracaq, həm mənim suallarım var. Yaşamaq Gözəldirin canlı yayımının telefonu 585-3515-dir. Zəng vura bilərsiniz bura və tam rahat öz suallarınızı verə bilərsiniz. İnteraktiv də sualımız olacaq və birazdan onu da səsləndirəcəyik. Vaxt itirmədən istəyirəm ki, bizim dəyərli mütəxəssisi Tural Məhərəmovu dəvət edəyəm. Manual terapevt, vertebroloq. Buyursun studiyamıza. Manual terapevt, vertebroloq Tural Məhərəmov. Fransa, Almanya, Türkiyədə təhsil alıb və ixtisaslaşıb. Azərbaycanda ilk dəfə proloterapiya tətbiq edərək manual terapiya ilə kombinasiya edib. Ay, salamlar bir daha. Əleyküm, sağ ol. Xoş gördük. Belə deyək də, qadın-kişi fərq etməz, bərabər paylaşdığımız bir skelet sistemimiz var. Bəli. Fərqi varmı qadınla kişidə skeletdə? Quruluşda fərq var mı? Ölçüdə, quruluşda. Bəli, ümumi formasında. Bəzi yerlərdə daha geniş, bəzi yerlərdə daha qısa, bəli. Amma problemləri? Problemlər bəzən qadınlarda daha çox üstünlüyü təşkil edir, bəzən kişilərdə daha çox üstünlüyü təşkil edir. Məsələn, bugün bizim müzakirə edəcəyimiz problemlər daha çox yaş problemidir, daha çox həyat tərzinin yaratdığı problemdir, daha çox cins problemidir, nədir? Birinci mövzuya girsək, büzdüm sümü ilə danışacaq. Üzünü çevirək. Dostumuzu biz fırladaq, üzü bu tərəfə. Yəni, belə eləyək də, üzr istəyirəm. Məsələyə büzdümdən başlayırıq onsuz da, mən interaktivimizi səsləndirib, ondan sonra daha ətraflı danışaq. Bizim interaktivimizdə bir sual var ki, siz bu sualın cavablandırılmasına iştirak edə bilərsiniz. Dizin ağrıması infeksiyon xəstəliyinin olmasından xəbər verərmi? Dizin ağrıması bundan qaynaqlana bilərmi? Siz yazın yolun, biz səsləndirəcəyik. İnsanlar fərqli fikirə sahib ola bilərlər bu məsələ ilə bağlı. Bəli, xeyri, bilmirəm, yazıb 81-84-də yollaya bilərsiniz. Və İstanbul NS Klinikasından Tural Məhərrəmov verilişin sonuna qədər bunu aydınlıq gətirəcək. Daha ətrafda danışacaq. Nəinki dizdə, oynaqlarda, çanaqda, büzdüm sümüyü və s. ağrılardan danışırıq. Nə sualınız varsa, nə ağrınız varsa, zəng vurub soruşa bilərsiniz bizə 585-3515-ə. Yaxşı, bu büzdüm sümüyü deyirik, bu hərəkətsiz bir yerdir. Yəni, özü hərəkət eləmir, oynaq deyil. Yox, hərəkətliyi yoxdur demək olar ki, çox az hərəkətliyi var. Bunun hərəkətliyi var mı? Büzdüm sümüyü buradan buracan deyil. Bu, oma sümüyüdür. Büzdüm dediyimiz sadəcə bu bölümdür. Buranın hərəkət... Onurğanın ən son hissəsidir. Bu, əslində, hərəkətli bir sümüy deyil. Mən bunu götürüm zəhmət olsam. Burada bir neçə xırda sümüylərdən ibarət olan onurğanın ən son hissəsidir. İnkişaf dövründən qalmış... Buna deyirlər ki, adətən təkamüldən qalan, unudulan hissədir. Unudulan hissədir. Yəqin ki, 1 milyon ildən sonra insanlar yaşayarsa yer planetində, yəqin ki, onun forması biraz da dəyişdirəcək. Çünki nə qədər belə gəlçək. Onu mən deyə bilmərəm dəqiq. Amma belə ehtimal olunur ki, biz məməli sinifinə aid olduğumuz üçün bu quyruğun insan ayaq üstə qalxdığından görə burada funksiyası itirib və rudiment halda qalan bir hissəsidir. Bu hissəsi. Niyə bugün mən bu mövzunu seçdim? Çünki bu mövzu ilə əlaqədar olaraq həkimlərin müasir tibbə qədər olan dövründə həkimlərin girişə bilmədiyi bir problem olub. Büzdüm sümüyü. Büzdüm sümüyünün problemi, yəni bunun ağrısı. Niyə? Bu əsas ağrısı olur. Çünki əvvəlki tiblərdə, tibbin əvvəlki hissələrində belə deyək ki, burada bu hissə çox geniş açıqlanmayıb. Burada elə bugün girişimsəl metodlar var, oraya iğnələr falan vurulur. Bu, biraz qapalı qalmış bir mövzu olduğu üçün insanlar çox vaxtı bu şikayətlə sınıqçılara deyəkmi, nə bilim, ara adamları deyirlər bəzən, bəzən ara həkimləri deyirlər, onlara müraciət edirlər. Qeyd etmək istəyirəm ki, müəyyən bir qismi var ki, işlərini profesional şəkildə yerinə yetirlər, amma bəzən isə çox mürəkkəb bir deformasyon yaradırlar. Yəni, sümüyün özünün istiqamətini həddindən artıq dəyişirlər həmin o sınıqçılar
və xəstələr bu ağrılardan uzun illərlə yaşayırlar və onlara diskomfort verir. Hansı ki, ən böyük problemi də oturmaqdır. Yaxşı, mən üzr istəyirəm. Biz büzdüm sümüyün və ağrısından danışanda, deməli, onun zədələnməsinin yaratdığı ağrıdan danışırıq da, yəni qısınması. Böyük ehtimal hallarda, deyəlim ki, 90-95% üzərində bu büzdümün ağrısı travmadan yaranır. Əzilir, sınır, yerini dəyişir, hissəvi ayrılır sümüydən, istiqamətini dəyişə bilir sağa və yaxud sola doğru. Amma çox az bir hallarda olur ki, oma büzdüm birləşməsində artroz yaranır. Həmin yerdə, bəli, sümüyün özün artrozu yaranır. Artroz yaranır, büzdüm sümüyündə. Bəli, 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 burada. Büzdümün oma ilə birləşməsində, yəni birinci buğumda, belə deyək. Bu, çox az rast gəlinən hallarda. Zatən xəstə şikayət etdiyi zaman rentgen görüntülərində və yaxud MR görüntülərində onun artroz olub-olmaması görünür. Yaxşı? Yaxşı. Bu artroz illa bir tək orada mı yaranır, yoxsa bədənin digər nahiyələrində də bu problem yarandığı ola bilər. Halda paralel gedir bu? Başqa yerlərdə də yarana bilər, amma burada da yarana bilər. Yəni, ola bilər ki, buralarda heç də problem olmasın, burada artroz sadəcə orada olsun. Amma yenə deyirəm, bu çox az bir qismdədir. Böyük əksər qismlərdə isə bu travmadan yaranır. Travma, sırf travma. Əzilir, sınır, nəyiniyir? Əsas, deməli, bizim monitorda şəkillərimiz var. Deməli, mən sizə bu şəkillərdən göstərəm. Və o rəfədə telefonumuzu mən bir də xatırladım. 585-35-15-i qaraq siz də sualınızı verə bilərsiniz, ağrılardan danışırıq. Oynağınız, çanağınız, diziniz, büzdüm sümüyünüz ağrıyırsa. Buyurun, soruşun. Məsələ nədir? Məsələ, travma aldıqdan sonra bu hissənin sağa və yaxud sola doğru yer dəyişməsi baş verir və yaxud önə doğru. Qırıla da bilir, qırılmaya da bilir. Qırıldığı anda göstəriş birbaşa cərrahi metodu çıxarılır, amma çox nadir hallarda rast gəlir. Deyəlim ki, 15-20 xəstədən birində olur o, mənim təcrübəmdən deyim. Əsas məsələ burada büzdümün ətrafında olan bu bağlarda dartılma olur. Yəni, ani olaraq, deyəlim ki, yıxıldığımız zaman, travma bu səthdə vurduğu zaman büzdüm sümüyü önə doğru qatlanır. Qatlandığı zaman ətrafında olan bağları gərib saxlayır. Ağrını zatən verən o olur, həmin bağlar olur. Bugün mən sizə demək istəyirəm bunun biraz da bizim müasir müalicə metodikasından. Biz hal-hazırda manual terapiya və proloterapiya ilə bu büzdüm sümüyünün yerinə otuzdurulması və həmin bağların, gərginləşmiş bağların, iltihaba uğlamış bağların normallaşdırılması işini görürük. Cərrahiyyəsiz. Cərrahiyyəsiz, bəli, cərrahiyyəsiz. Kəsilmədən, bəli, yarılmadan. Bəli, kəsilmədən, yarılmadan. Bizim növbəti bir videomuz var. Dəyişin, dostlar, zəhmət olmasa onu təqdim edin. Çox maraqlıdır. Adətən bu manipulyasiyadır, yəni bu manipulyasiyadır, manual terapi ilə götürülən manipulyasiyadır. Həmin büzdüm sümüyünün yerinə doğru qaytarılması üçün aparılan metodlardan biridir. Başqa metodlar da var, onları sadəcə burada vermək olmur. Bu, büzdüm sümüyündə ağrı olan insanın profilaktik olaraq oturma qaydasıdır. Buna qoğal da deyirlər, simit də deyirlər, hansı ki, büzdüm sümüyünün oturduğu yerdə səhtə toxunmasının qarşısını alır. Boş qalır, altı boş qalır. Sanki sağrı əzəllərini yuxarıda tutaraq büzdüm sümüyünün sallanmasına səbəb olur ki, o ağrı verməsin. Yəni, xəstələr profilaktik olaraq biz bunlardan istifadə edirik, məsləhət kimi. Onu da soruşum sizdən. Siz manual terapiya ilə nə qədər müddətdə büzdüm sümüyündə olan ağrını götürə bilirsiniz? Sadəcə manual terapiya deməyək, həm də proloterapiya tətbiq edirik ikisi ilə bərabər. Bu, asılıdır xəstəliyin yaşından və xəstədən. Bəzən olur ki, dünən alınmış travma bu gün müraciət edirsə, bir seansda da düzələ bilir. Bir seansda, bağlı gedir. Bəli, bir seansda düzələ bilir. Amma bəzən olur ki, video bu videodur, bəzən olur ki, biz bir neçə seans təkrar edirik ki, həmin ağrını müşahidə edək. Məsələn, deyəlim ki, 8-10 ildir xəstə otura bilmir, şikayətlər var və yaxud da vaxt aşırı gedir, gəlir həmin şikayətlər. Biz o zaman bir neçə seans aparırıq. Aydın, dostlar, görüntü ətrafında çox danışmayacaq, məsələ bəllidir, yəni yerləşdiyi yer də bəllidir. Gəlin, belə deyək də, bu büzdüm sümüyünün probleminin əməliyyatı mı daha rahat effekt verər, nəticə verər ki, burada qırıq varsa, nəyisə varsa onun oradan götürülməsi, yoxsa bunun hansısa bir formada terapiyası? Əməliyyata göstəriş var, əməliyyata göstəriş var. Əməliyyata göstəriş olduğu zaman bir mənalı şəkildə əməliyyatı göndərirəm, mən özümdə yəni.
Amma nə zaman ki əməliyyata göstəriş olmur, o zaman biz həmin terapiyanı aparırıq. Yəni bu artıq mütəxəssis müəyyənləşdirir ki, əməliyyat olunmalıdır Bəli. Ya yox. Bəli. Aydındır. Yaxşı, büzdüm sümüyünün ağrısından danışdıq. Bu daha geniş fərqli formalarda da problem yarada bilərmi bizə yoxsa yalnız ağrıları bəzən olur ki, həkimlərin diqqətindən qaçır. Çünki bu sadəcə bu ağrı bəzən bu nahiyədə lokallaşmır. Xronikləşmiş bir ağrısı olan bir xəstənin artıq bu çanağın içərisinə doğru, içərilərə doğru ağrı verməyə başlayır. Belə xəstələr məndə olub, məsələn, təcrübədə uzuya düşürlər. Bu ağrı qabağa bəli, daxil orqanlara doğru irradiasiya eləyir. Uzuya düşürlər, müxtəlif daxil orqanlardan axtarış aparırlar ki, hardasa patologiya var, heç yerdə tapılmır. Sadə bir palpasiya, yəni doktorun büzdüm sümüyünün ətrafını və əlləməsi, ağrılı olması diaqnozun qoyulmasında 90% işi həll eləyir. Sonra bir MR görüntüsü, bir də xəstəliyin öz keçmişi, nə zaman başladı ağrı, nədən sonra başladı, deməli, problemsiz müalicəni də apara bilirik. Aydın, bir zəngimiz var bizim. Buyurun. Həcər xanım telefon xəttində olmalıdır. Eşidə zəhmət olmasa. Alo. Alo. Salam Həcər xanım, hər vaxtınız xeyir. Salam, salam. Eşirik biz sizi, buyurun, zəhmət olmasa. Buyurun. Mən sizdən məsləhət, doktordan məsləhət almaq istəyirdim. Buyurun. Əlbəttə. Mənə dizimə əməliyyat deyiblər, bir də iynə deyiblər. Nə olub ki dizinizə? Dizim çox ağrıyır. İki ayağımın dizlərim ağrıyır, özdə ayağım da əyilib. Sol tərəfim əyilib ayağım. Axsıyıram. Siz bizi izləyin, birazdan biz onun ətrafında danışacaqdıq. Sualınız var mı əlavə nə söyləmək istədiyiniz? Sualım budur ki, mənə iynə təklif edirlər, bir də deyiblər əməliyyat. Bilmirəm, əməliyyat elətdirim, yoxsa iynə vurdurum. İynənin mənə nə kimi kömək olacaq, əməliyyatın nə kimi? Aydın, özür istəyirəm, çox özür istəyirəm sual verilmə görə. Yaşınızı zəhmət olmasa öyrənə bilərim. Yaşım 53. 53. Neçə ili diziz ağrıyır? Hardasa bir 4 ildə bu il möhkəm ağrıyır. Demək olar ki, bu il 5-6 aydır başa gəzə bilmirəm. Yaxşı, aydın. Bizi izləyin, biz sizi birazdan danışacaq bu ətrafında. O sümüy problemlərini getdikcə üzü aşağı doğru müzakirə eləyəcəyik. Bu büzdümü danışırdıq. Və eyni zamanda da bu nayihədə problemlər təkcə burada olmur. O, təbii ki. Digər hissələrdə də olur, onlardan da danışıq. Danışaq. Mən bugün demək istəyirəm, xanımın elə sualına cavab olaraq, diz oynağından olan biraz tibdə mifologiya kimi qalmış bir sahədən danışmaq istəyirəm. Nədən? Diz ağrılarına yanaşma düzgün olmayıb Azərbaycanda. Bəli, nə mənada? Çünki, baxın, diz oynağı bizim aşağı ətrafımızda bizi saxlayan əsas oynaqlardır. Bunlarda baş verən patologiyalar heç vaxt mazlarla düzəlmir. Dizdə olan patologiyalar mazlarla düzəlmir. Bugünə qədər elə bir xəstəm olmadı ki, mənə deməsin ki, biz ora 4 ildir, 5 ildir maz sürtürük, müxtəlif kompreslər eləyirik. Nəticəsini görmüşük. Nəticə görülmür. İndi mən izahat verəcəm, məsələ nə yerdədir əslində? Bütün diz ağrılarının əsas səbəbi, bütün travmalar çıxmaq, infeksiyalar çıxmaq şərti ilə beldən yaranır. Yəni, bir sağlam beli olan bir insanın dizi ağrımaması lazım. Söhbət bu degenerativ xəstəliklərdən gedir, yəni 4 ildir, 5 ildir dizi ağrıyan insanlardan gedir. Burada əsas məsələ dizin instabilitesidir. Yəni, stabilliyin pozulmasıdır. Nəzər salsaq ki, diz oynağımız bizim əsas, deməli, 4 sümüyün iştirakından yaranıb. Mən özür istəyirəm, gəlin belə eləyək də. Bu 4 sümüy olsa da, bu 4 saniyəyə müzakirə olunacaq məsələdir. Biz də reklama çıxmalıyıq. Reklamdan qayıdaq, daha ətraflı danışıq. Çünki bura çox qəliz bir yerdir, mürəkkəb bir yerdir. Yəni, bu hərəkət, bunların hamısının təmin olunması bu qədər hasan görünməsin bizə. Biz bir dənə belə eləyirik, orada hansı prosesin getdiyindən xəbərsiz oluruq. Ağrılardan da xəbərsiz oluruq. Bayaq Zəmran Həcər xanım da bir balaca səbr eləyin zəhmət olmasa, həkimimiz hamısını bircə-bircə açıqlayacaq. Başqa da dizi ağrıyan, oynağa ağrıyan, ümumiyyətlə oynaqlarında problem yaşayanlar. Diqqətli olun, hamısından danışacaq. Qısa reklam fasiləsindən sonra. Reklamlar. Və gəldik çatdıq dizdə problemin yaranmasına. Bəli. Və dizdə ağrının olması. Bayaq Həcər xanımda bir sual var idi. O sual ətrafında və ümumiyyətlə danışaq. Danışaq. Diz oynağı, az öncə qeyd elədim, 4 sümükdən təşkil olunub.
Bu sümüyü, deməli, diz qapaqları, bir də bu iki baldır sümüyündən. Bizə bir də burada disklər var. Hə, bir də burada minisk dediyimiz balışlar var. Hansı ki bu dizi bir-birinə sürtünmədən qoruyur. Mən nəyə qayıtmaq istəyirəm? Bu balaca gördüyümüz diz sümüyü əslində kənardan baxdığımız zaman o qədər də önəmli bir sümük kimi görünmür ki, bunun nə funksiyası ola bilər ki burada? Qapağın. Bəli, qapağın. Bu, bizim diz sümüyümüzün sanki sükanıdır. Nə mənabə? Bunun sərbəst olması lazımdır. Yəni, deyəlim ki, bir artroz baş verib, iltihab baş verib. Bu, burada bloklanıb, hərəkəti məhdudlaşıb. Xəstələr özləri baxa bilər evlərində. Uzandığı vəziyyətdə bu sümük çox hərəkətlidir, yuxarı-aşağıya doğru gəlir. Həmin artroz baş verən zaman bunun burada tam bloka düşməsi baş verir və diz oynağı çox vaxtı yaşlı adamlarda başlayır kilitlənməyə. Xəstələr, yəni, hərəkət eləməyə qoymur. Hərəkət, bəli, hərəkət məhdudluğu ondan başlayır yaranmağa. Hansı ki, bu həkimlərin diqqətinə o qədər də olmayıb, çünki buna elə diqqət eləyən olmayıb. Məsələlərdən biri də nədir? Məsələlərdən biri də, dediyim, az öncə qeyd elədim, instabilitə problemidir. Çünki diz oynağının... Deyəlim ki, travma aldıq, yıxıldığımız zaman problem sadəcə burada lokallaşmır. Buradan yuxarıya gedən əzəllər var, onlar gəlib çanaq sümüyünə bağlanır, but sümüyünə bağlanır. Həmin əzəllərdə də bir problem başlayır. Buranın dəyməsi ilə. Bəli, buranın dəyməsi ilə. Buranın, məsələn, deyəlim ki, bir futbolçudur, topa bir təpi vurur. Topi vurduğu zaman sonra gəlir ki, dizində başlayır ağrılar. Ya da yıxılır. Ya da yıxılır, fərq eləməz. Neymar kimi yıxılmaqdan yetmir söhbət, normal yıxılmaq, əsli yıxılmaq. Simulyantları qeyd eləyək. Deməli, nə baş verir? Baş verən məsələ çanaq sümüyünün bu səfəri instabilitəsi başlayır. Yəni, burada bir fiziyoloji quruluş var. Çanaq, bu, diz. Bu üç oynaq tam şəkildə bir-birini tamamlamalıdırlar. Bu, bilirsiniz, nəyə bənziyir? Biz evin fundamenti düzgün qoyulmadığı zaman, onun sonra yuxardan nə qədər sağa-sola əyrilsə də, düzəldirməyə çalışırlar, amma aşağıda problem var. Onu saxlayan yerdə problem var. Bizim evimiz sanki burada baş aşağıdır. Evin fundamenti çanaqdır, çanağımız. Bunların düzgün olması lazım, bunların rahat olması lazım, stabil olması lazım və ətrafında olan bağların stabilliyi lazım ki, biz diz oynağımızın üstündə rahat dayana bilək. Çünki diz oynağını saxlayan əzəllər, həmin güclü əzəllər buradan gəlir. Bura qaydaq istəyirsiniz şəkillər, şəkildə daha yaxşı görünür. Çünki diz oynağının bütün idarə etməsi, bağlar, əzəllər yuxardan gəlir. Burada düzdür, oynağın özündə ətrafında olan bağlar var, hansı ki, onlara biz kolateral bağlar deyirik. Bugün bizim apardığımız terapiyada bu bağların önəmi çoxdur. Bunlar bu vaxta qədər şeydən kənarda qalırdı, diqqətdən kənarda qalırdı bu bağlar. Yəni, bir diz oynağının ağrımaması üçün diz ətrafı bağların, diz əzəllərinin və çanağın möhkəm olması lazımdır. Yaxşı, ağrı da var, ağrı da. İndi hansı ağrının bağdan asılı olduğunu, hansı ağrının bağa aidiyyəti olmadığını bu necə öyrənmək olar? Diz oynağına yanaşma belə olmalıdır ümumiyyətlə. Diz oynağına demək, ümumiyyətlə ağrıyan dayaq hərəkət sistemindən danışdığımız zaman xəstəni diqqətlə dinləmək və onu palpasiya eləmək lazımdır, yəni əlləmək lazımdır, baxmaq lazımdır ki, yoxlamaq. Görək, ağrı hansı toxumadan gəlir. Çünki işin hansı toxumadan gəldiyini bildikdən sonra artıq istiqamətin 90%-i bəlli olur ki, biz hansı tərəfə doğru gedirik. Müalicəmi, cərrahiyyəmi? Yaxşı, indi diz ağrılarının neçə faizində onun çarəsi cərrahiyyə ilə həll olur? Neçə faizində siz burada müdaxilə edirsiniz? Mən deyim də, bəzən olur ki, cərrahi metodlardan sui-istifadə də olur. Xəstələrə, məsələn, cərrahi metodika hələ yetişməyib, yəni cərrahiyyə üçün həmin xəstə. Onu indidən eləyirlər ki, gəlin indidən eləyək, onsuz da nə vasilətdirəsən. Onu bilmək olmaz. Yəni, onu dəqiq deyə bilməzsiniz ki, bu mütləq cərrahiyyə gedəcək. Cərrahiyyə də nədir? Mən sizə deyim, bağlarda qırılma. Bu ətraf bağlarda qırılma. Onu tikməkdən gəlir söhbət. Bəli, onu tikməkdən. Yəni, tamamilə qırılıb. Bəzən olur ki, hissəvi qopmalar olur. Hissəvi qopmalarda biz onları gücləndiririk o sağlam qalan bağların hesabına. Miniskin, bu az öncə dediyimiz balış hissəsinin, hissəvi qopmalar olur bəzən, hansı ki, gedir, harasa bir yerə qopur, yəni hissə qopur, ayrıca sərbəst bir hissiyə çevrilir, diz oynağın hərəkətinə məhdudiyyət təşkil edir. Burada artıq mütləq
endoskopik bəli, cərrahiyyə olur ki, girib o hissəni oradan çıxardırlar. Sonra ətrafda olan hər hansı bir inkişaf eləmiş, deyəlim, osteofitlər deyirik biz onun sümük qabarcıqları deyəlim, hansı ki oynağı hərəkətinə məhdudiyyət törədir. Törəmələr varsa cərrahiyyə gedə bilər. Amma bunlar çox az bir qism təşkil edir. Əsas hissə isə müalicəyə tabi ola bilən hissələrdir. Əsas hissə müalicəyə tabi ola bilən? Bəli, diz ağrılarından şikayəti olanlar. Yəni, ümumiyyətlə götürsək, bunların o qırılma, travmaları çıxmaq şərtindən, bir də şişləri çıxmaq şərtindən böyük əksəriyyətini biz müalicəyə alıb effekt əldə edə bilirik. Yaxşı, üzr istəyirəm. Bu söhbət sümükdən gedirsə və sümüyü bir-birinə bağlayan bağlardan gedirsə və bizim qonağımız da manual terapevtdir, vertebroloqdur. Yaxşı, insanlar düşünürlər ki, ya, burada ağrı varsa manual terapevt bunu masaj edir, ağrını oradan çıxardır. Yox. Ora nəsə sürtür, yoxsa onun içərisində nəsə vurur. Bayaq Həcər xanım deyirdi ki, onun içərisində iynə vurmaq, nə bilim, nə eləmək. Yaxşı, o üsullar nədir? Yəni, üsullardan danışıq, çünki vaxtımız da uçur. İynədən danışsaq, o daxilə vurulan iynələrin bir qismində hormon iynələri var. Hansı ki, sırf ağrının kəsməyinə yönəlmiş simptomatik iynələr. Simptomatik də, əlamətə yönəlik. Mən o məsləhət görməzdim, çünki bir müddətdən sonra yenə də başlayacaq. Ağrı olduğu zaman ən azından özün həmin oynağı qoruyursan, onu çox istifadə eləmirsən, ona çox dayaq vermirsən. Amma sabah ağrı olmadığımız zaman zaten incimiş, qırılmış, hissəvi qırılmış, qopmuş bir oynağa sən gücə salacaqsan. Sonra ağrılar yavaş-yavaş yenidən bərpa olmaya başlayacaq. Mən bilmədim Həcər xanım hansı iynələrdən danışır. Ona görə böyük ehtimal, əgər bir iynədən söhbət gedirsə, oynaq daxili iynədən söhbət gedirsə, bu böyük ehtimal ki, hormondur. Yəni ağrını kəsmək üçün vurulan simptomatikdir. Bu problemi yox eləmir. Bəli, problemi yox eləmir. Biz də iynələr vururuq. Amma bizim apardığımız iynələr, vurduğumuz iynələr oynağın ətrafının möhkəmlənməsinə yönəlmiş iynələrdir. Bağların mı? Bəli, oynaq ətrafı bağların və əzələlərin. Bəli, o şəkildə görüldü. Burada da məsələn görünür. Çünki biz diz oynağının müalicəsini buradan başlamırıq. Biz beldən başlayırıq diz oynağının müalicəsini. Həm deməli, eyni zamanda bura bağlanan yaranmış o instabilite ki var, hansı ki dartıldı, dartıldı yarım vurdu, saxladı. Həmin hissədən başlayırıq düz bud sümüyünün aşağısından diz oynağı ətrafının aşağısına qədər həmin terapiyanı aparırıq. Doktor, Rəna xanım telefon xəttində olmalıdır deyirlər. Onun sualına eşitə zəhmət olmasa. Alo. Salam, doktor. Salam. Bildirəm öncədən. Buyurun, sualınız verin. Çiyin nahiyyədə vətər qopması var. Biz də ki, dizimdə, ümumiyyətlə bütün oynaqlarda kistalar var. Dizimdə məndə 27 cm-dədir ölçüdə kista. Bir də orada ocaqlar göstərilir. Ocaq sözü mənası nədir, doktor? Ocaq sözünün mənası o yəqin ki MRT-dən sonra yazılıb. Bəli, bəli, MRT-dən yazılıb. Onu daha yaxşı olar ki, onu yazan mütəxəssisə soruşasınız ki, nəyə görə ocaq yazılmalı? Ümumiyyətlə ocaq nəyə deyirlər? Ocaq anatomik olmayan bir şey. Bu ola bilsin ki, osteonekroz ocağı ola bilər. Məsələn, sümüyün qidalanmasının pozulması nəticəsində hissəvi nekrozlaşmış toxuma, nekrozlaşmış, yəni qansız qalmış bir hissə. Orada artıq qidalanma pozulub yəni. Məsəl üçün, biri bu. Hə, biri bu, ocağın biri bu. İkincisi, məsələn, rast gəlinir ki, sümüyün osteofit dediyim bayaqları, o hissələri var, ocaqlar, onu qeyd edirlər. Osteofit ocaqları, hansı ki, onlar sümüyün özündən çıxmış balaca sanki hissəciklərdir. Ocaq bunu qeyd edə bilirlər. Bir də ola bilsin ki, şiş hüceyrələri də ola bilər ki, onu ocaq olaraq da qeyd edə bilərlər. Yəni, ocaq sözünün daha ətraflı araşdırmaq lazım. Bir də o mütəxəssisdən soruşmaq lazım ki, bu hansı istiqamətdə? Adətən, ocaq sözü yazılanda sonra istiqaməti verir yazan mütəxəssis ki, hansı istiqamətdə doğru daha dərin müayinə aparılsın. Oradan biopsiya mı götürülsün, yoxsa başqa müayinə, məsələn, başqa müayinələr mi təyin olunsun? O, yaxşı olar ki, mütəxəssisdən daha dəqiq soruşsunlar nə olduğunu. Amma ocaq olanda, ocaq biraz daha geniş termindir. Belə aydın. Zəvr-Mansiyonlar yenə soruşa bilərsə, amma burada əsas məsələ odur ki,
dəqiq informasiyaya müraciət edirsiniz, həkimimiz sizə daha rahat cavab verə bilər. Bəli. Canlı yayında gözünün qabağında sizin ağrıyan orqanınız, rentgen nəticəsi, müayinə nəticəsi olmadan bunlar çox çətin bir şeylərdir və təbii ki, tibb də 2x2x4 deyil. Yəni burada fərdi hərəyə fərdi yanaşma lazımdır. Yaxşı, bağlar dediniz, biz burada görürük. Məsələn, bəli, əgər burada bir problem varsa, buranı da darta bilər, burada da ola bilər o problem. Dediyim məsələ burada bu əyanın nümunəsidir. Hansı ki, bu dediyimiz bu trakt var, iliotibial trakt. Diz ağrıyan xəstələrdə söhbət bu degenerativ proseslərdən gedir. Yəni 4 il, 5 ildə ağrıyır dizi artıq. Bax, bu xət, yol dediyimiz bu yol çox önəmli bir yoldur. Hansı ki, bu çanaqla dizin bir-birinə bağlanması və hərəkətində önəmli rola malikdir. Bunun içərisində ya iltihab baş verir, ya da trigger zonalar yanaşır. Bu trigger zonalardan bir dəfə danışmışıq sizinlə. Bax, burada məsələn iki dənə ayrı-ayrı nöqtələr var, hansı ki onlar bir-birindən əlaqəlidirlər və ağrı verirlər. Biri ağrıyanda, o birisi də ağrıyır. Bəli, biri ağrıyanda, o birisi olan əlaqəli şəkildə bir-birindən. Yəni, dizi ağrıyan bir xəstənin mütləq bu iliotibial traktı da nəzərə alınmalıdır. Sonra burada nə baş verir? Şəkilləri çevirin, burada bir piriformis əzələsi də var. Dizi ağrıyan bugünə qədər elə bir xəstəmiz rast gəlmədi bizə ki, o, yox, bunda yox, piriformis dediyimiz əzələdə də problem olmasın. Yavaş-yavaş çevirin, çevirin, biraz da çevirin. Mən indi onu göstərəcəm əyanı şəkildə. Yəni, məsələnin sümük tərəfinə yox, biz bugün əzələ bağ tərəfində nəzərə yetiririk. Sümük məsələsi belədir. Sümük bizim işin görünən tərəfidir. Amma işin görünməyən tərəfləri var ki, biraz da çevirin. İşin görünməyən tərəfləri var ki, hansı ki onlar, onlar nizamlayıcıdırlar. Yəni, baxın, saxlayın burada. Oynağı nizamlayan əzələlərdir, əsas onları saxlayın. Bilirsiniz nəyə bənzir bu? Üzr istəyirəm. Kukla teatrını getmişsinizmi? Baxmışsınız mı uşağa vaxtdan əvvəlsin? Bəli. Kuklanı hərəkəti gətirən, o əllər ikinci planda qalır hər zaman. Eynən, eynən. Mən sizdən tam razıyam. Baxın, məsələn, burada deməli, müxtəlif quruluşlu diz bədən quruluşu deyək də, bədən quruluşlu olan insanlar var. Adicə olaraq bir quruluşun bu birisindən fərqli olduğu zaman hansı tərəfə yükün daha çox olduğu göstərilir. Bu normal bizim dizimizdir. Bu daha çox X-varı ayağa malik olan xəstələrimizdir. Hansı ki, bunların diz oynaqları daha çox içəriyə doğru gedir. Bu, vərdişin yaratdığı problemdir, yoxsa problemin yaratdığı formada? Bu, inkişaf qüsuru da hesab oluna bilər, amma vərdiş də ola bilər. Ona görə, gələcəkdə ağrımamaq istəyiriksə, biz mütləq duruşuğumuza və oturduğumuz vəziyyətə fikir verməliyik. Xüsusilə də buradan valideynləri gələn səslənə, uşaqlarla bağlı dəfələrlə bunu ortopedi travmatologlar da deyirlər, manual terapevtlər də deyirlər ki, uşaq yerdə oturan zaman ayaqlarını belə kənara açıb oturmasına olan diqqət eləyin. Bəli. Sonra çevirin şəkilləri yavaş-yavaş. Burada bir maraqlı şəkilimiz var. Dəyişəcəklər, doktor. Biz də bir qısa reklam fasiləsinə qalacaq. O ərəfədə Tural Məhərimova sualı olanlara ekranda telefonlar var. İstanbul NS Klinikasına müraciət edə bilərsiniz. Klinikanın yerini də bizdən çoxlu soruşurlar, indizəyənlər də gəlir. Gəncliyi metro stansiyasından üzü Ayna Sultanova gəlir. Yəni Atatürk prospektində yerləşir. Telefonlardan zəng vurub daha rahat üst tuta bilərsiniz. Sizə ətraflı izah eləyəcəklər. Məhz Tural Məhərimov sizi birbaşa orada görə bilər və problemlərinizi aydınlaşdıra bilər. Biz qısa reklamdan sonra özü ilə danışacağıq, suallarımızı verəcəyik. Tural Məhərimovla, İstanbul NS Klinikasının dəyərli mütəxəssisi ilə, manual terapevt, vertebroloqla oynaqların ağrısından danışırıq ki, onların bəzilərinin və az qismi də deyil, əməliyyatsız, kəsib tökmədən, cərrah müdaxilə olmadan aradan qaldırmaq mümkündür. Və hansılarını da dedik, bircə-bircə də yedirik, sadalayırıq. Bizdən danışdıq, digər oynaqla bağlantısından danışdıq. Mən bir şey demək istəyirəm burada. Bu şəkil əyani olaraq mənim az öncə qeyd elədiyim o bellə dizin ağrısının bellə əlaqəli olan yəni nümunəsi, bariz nümunəsidir. Baxın diqqətlə. Bir tərəfdə çanaq sümüyünün önə doğru biraz əyilməsi baş verir və bunun nəticəsində bu sümüyü artıq bu diz oynağının üst hissəsində bir tərəfə doğru təzyiqi çox salmağa başlayır. Söhbət bundan gedir də bir tərəfə. Bəli.
Bəli. Başlayır buranı sıxmağa. Bu təbii ki, bu bəzən olur ki, bugün travma alır, sabahdan başlayır. Bəzən olur ki, bu asta-asta başlayır, yavaş-yavaş başlayır. Xəstələr deyir ki, əvvəl xırda-xırda belimdə ağrılar var idi. Diqqətə almırlar həmin ağrıları. Amma onlar sonucda gətirib belə bir problem yaradırlar. Buna biz instabilitə deyirik, yəni stabilliyin pozulması. Tarazlığın itməsi. Bəli, tarazlığın itməsi. Yəni oynaq qonşu oynaqlarla bərabər öz fizioloji aktını yerinə yetirə bilmir tam formada. Bu şəkil, yəni bariz nümunədir. Yəni burada göstərə bilər ki, yəni bir tərəfdə yükün çox düşməsi nəticəsində oynağın biri vaxtından tez sıradan çıxmağa başlayır və ondan sonra cərrahiyə artıq müraciət edirlər. Cərrahi metodda da bu düzəlsə belə bunu artıq düzəldə bilmirlər. Yaxşı, bunun kökünün səbəbini görmək bu qədər çətindirmi? Əslində çətindir. Əslində çətindir, çünki bu informasiyalar hamısı müasir tibbin informasiyalarıdır. Əvvəllər belə şeylər açılmamışdı, yəni deyilməmişdi. Deyəlim ki, son 10 ilin, 15 ilin Azərbaycana gəldiyi bir informasiyadır bunlar. Əvvəllər ola bilsin ki, xarici ölkələrdə daha çox bu informasiyalar var idi. Amma bizdə yox idi. Yəni, xəstələrdən aldığım informasiyalarda heç kim onları bir dizi ağrıyan xəstənin belinə baxmadığını deyirlər. Heç kim mənim belimə baxmıyor, heç elə dizin ağrıyır, nətə harası ağrıyır, gəl bu mazı yazar, bu dərmanı ataq. Yəni, belə şeylərlə düzəlmir. Əslində, biz prosesi daha da dərinləşdiririk. Prosesi daha da dərinləşdiririk və əvvəl bir dizi ağrıyırsa, sonra öbürü dizi də ağrımağa başlayır. Çünki ağrıyan dizə yükü azaldır, avtomatik olaraq sağlam dizinin üzərində yükü daha çox verməyə başlayır. Və bu səfər, deyir, qaş düzəldən yerdə gözü də çıxardırlar. Gəl belə deyək, bir izləyicimiz bizi gözləyir orada səbirsizliklə, çünki gözlətməyək. Alo, eşidə bilərimmi? Bir balaca, birazdan biz eşidək, alınmadı nəsə. Mən istəyirəm, biz keçək növbəti bölümlərə, o bel ağrılarından da biraz danışaq. Çünki əsas... Mən görürsən, bizim bugün danışdığımız bu müzakirə mövzusu hansı yaşdan yuxarı insanlara aiddir? Bu, hər yaşda rast gəlinə bilər. Məsələn, cavan insanda da bu hal ola bilər. Bəli, bəli. Yəni, instabilite problemi hər yaşda əmələ gələ bilər. Yəni, bir uşaq yıxılıb travma aldığı zaman onun çanağı yer dəyişməsi baş verir, ondan sonra da fiziologiya artıq pozuldu. Biz orada bir müdaxiləni görürük. Siz beldə hansısa bir proseduru yerinə yetirirsiniz? Bu nəyi insanda aradan qaldırır? Bu proloterapiyadır, bu onurğa üçün tətbiq elədiyimiz müalicədir. Hansı ki, onurğa boyu yayılmış ağrılar olur. Həmin ağrılarda proloterapiya metodudur bu. Burada məqsədimiz bizim onurğanın, yəni fəqərələrin, arxa çıxıntıların və arxa çıxıntılar arası olan bağları qidalandırmaqdır. Qidalandırmaq pozulmuş? Bəli, qidalandırmaq, bəli. Ora əlavə olaraq biz qida veririk, onlar biraz da qidalanıb, möhkəmlənsinlər və orada mikrosirkulyasiya dediyimiz o qan dövranı artsın və ağrı ondan sonra aradan qalxsın. Eyni zamanda iltihaba da təsir edir təbii ki bu. Bunlar bir dəfəli prosedur yoxsa davamlıdır? Yox, bir dəfəli prosedur deyil. Yenə deyirəm, xəstənin müraciətindən asılıdır. Əgər dünən ağrısı başlayıb, bugün bizə müraciət edirsə, təbii ki, qısa müddət olur. Bəzən bir seansa düzəlir xəstələr. Amma nə zaman ki, 3 ildir, 5 ildir, nə bilim, neçə ildirsə ağrıları varsa, xroniki ağrı ilə mübarizə aparmaq o qədər də asan məsələ deyil yəni. Deyirlər, bərkiyib ağrı da. İndi burada da ağrı bərkiyəndən sonra çətin də arayın. Ağrı, bəli. Bir də dediyim kimi, əgər bugün bizim belimizdəki problemi biz diqqətə almırıqsa, sabah o dizimizə ötürür, sabah o bizim kürəyimizə ötürür, sabah baş ağrılarına səbəb ola bilir. Yəni, bir çanağın yerindən oynaması, yəni instabilitesi bizim gələcəkdə baş ağrısına səbəb ola biləcək qədər ciddi bir şeydir. Bu qədər ciddi. Bəli. Yaxşı, indi maraqlı bir məsələ var. Deyək ki, kimsə gəldi, belə bir üsulla siz onda olan problemi aradan qaldırdınız. Bəli. Bu, simptomatik müdaxilə deyil. Xeyr, bu, simptomatik müdaxilə deyil. Məsələnin kökünü ocağına çünki nəzər etirirsiniz. Xəstələrin, bəzən olur ki, bizə deyir ki, doktor, heç mən 5-6 seansda gəlib gedirəm, hələ ağrılarımda bir dəyişiklik yoxdur. Deyirəm, mən əvvəlcədən deyirəm ki, bu, ağrı-kəsici bir müalicə deyil. Bu, sizin olan pozulmuş oynağın fiziologiyasının bərpasına yönəlmiş bir şeydir və bu, qısa müddət ərzində bəzən baş vermir. Bəzən olur ki, biz xəstənin bir kursu müalicə edirik, sonra fasilə verib ikinci kursa çağırırıq. İkinci kursa gələndə deyir ki, doktor, biz
ayrılandan 1-2 ay sonra mən artıq hiss elədim ki, ağrılarımda yavaş-yavaş dəyişiklik var. Amma təbii ki, bu hamıya aid deyil. Bu, yenə az öncə dediyim kimi, xroniki ağrılar olan xəstələr aiddir. Məsələn, 10 ildir, 12 ildir belə ağrıyırsa, bunun qısa müddətdə düzəltmək çətin məsələdir. Halbuki biz prosesə daha dərindən müdaxilə edirik. Ağrının kökünə gedirik. Əgər orada blok varsa, nə bilim, iltihab varsa, düz ora qədər düşürük iynələrlə, xüsusi hərəkətlərlə. İndi düşünün, maz sürtmək nə dərəcədə orada real görünür? Ona soruşum sizdən. Yəni, təbii ki, burada o istehsalçı şirkətlər, firmalar nələr, onlar inciməsinlər bizdən, məsələn, reallığına nəzər etməcəyik. Bəli. Yəni, bel ağrısıdır, oynaq ağrısıdır, nədir? Bunlarda istifadə olunan və adlarını da eşitdiyimiz o məhlullar var, mazlar var. Məyyən mazlar. Onların baxın, hansısa bir təsiri... Deyəlim ki, bir bel ağrımız var, bugün başladı belə, belimiz ağrımağa. Nəsə bir stolu dartdıq, nəsə bir şey qaldırdıq. Əgər şikayət bir həftə içində itirsə, itəcəksə, maz ona təsir eləyəcək, o qızışdırıcı mazlar var. Müəyyən mazlar var, plaster var məsələn qızışdırıcı. O bir həftə içində təsir eləyəcək. Proses əgər getdi dərində, onurğaya müdaxilə elədi. Deyəlim ki, burada bizim bir əzələmiz var, hər hansı bir əzələ dartıldı və onun nəticəsində fəqərənin birini öz ox ətrafında burdu. Bu zaman ora heç bir maz kömək eləməyəcək və proses artıq kəskin dövrdən, yarım kəskin dövrə, ondan sonra da xroniki hala keçəcək. 3 aydan artıq keçdiyisə artıq xronikləşdi ağrı. Bunu bir mənalı şəkildə bilmək lazım ki... Mazdan kömək gözləmək mənasıdır. Bəli. 3 aydan çox ağrız varsa, ora heç bir dərman atmayın, heç bir maz vurmayın. Mütəxəssisə müraciət edin, bu işlərlə məşğul olan mütəxəssislərə ki, onlar sizə daha dərindən, köklü bir yanaşma tərzi eləyərək bu problemləri aradan qaldırsın. Onu da soruşum, sizdən qısa olaraq cavablandırın zəhmət olmasa, revmatizm ağrıları oynaqlarda. Bəli. Bu ağrılarla mübarizə aparmaq üçün də manual terapevtin yanına gəlməyə ehtiyac var, yoxsa sırf artıq reumatologlar burada? Revmatizmlə reumatologlar məşğul olur və onlar... Onlar prosesin ümumi gedişatına təsir göstərirlər, məhz ağrının ardına qaldırılması. Ağrının məsələsi belədir. Əgər reumatik bir problem varsa, biz orada remissiya dövründə isə, yəni sakitləşmiş dövrdə isə, ağrılarımız sakitləşibsə, biz o zaman mübarizə apara bilirik ondan. Amma kəskin dövrdə biz mübarizəmiz məsləhət deyil. Proses gedirsə, reumatizmalı işləyirsə, neyiniz? Aktiv bir xəstəliyin aktiv fazasındadsa, bizim müdaxiləmiz düzgün hesab olunmur. Amma sakitləşən dövrdə, bəli, biz əgər ağrı qaldısa, biz o zaman müdaxilə edirik. Bayaq, biz interaktivdə bir məsələni soruşmuşduq izləyicilərdən. Dedik ki, diz ağrıları infeksiyon xəstəliklərindən qaynaqlana bilərmi? Cavablar, faizlər var artıq. Baxa bilirmi, dostlar? Zəhmət olmasa təqdim edin faizləri. 81-84-də yazılıb yollanan cavablardır bunlar. 41% deyir ki, bəli. 26% deyir ki, xeyir qalınlar deyir ki, biz bilmirik. Diz ağrılarının səbəbləri içərisində infeksiyon xəstəliklər var. Ümumiyyətlə, infeksiyon xəstəliklər bədəni istənilən yerində ağrı və istənilən problemi yarada bilərdir. Bəli, bəli. Bir mənalı olmaq. Sakitləşmiş bir prosesi də aktivləşdirə bilirlər. Heç olmayanda yarada bilərlər. Bəli, heç olmayanda yarada bilirlər. Çünki infeksiyadır, gedib bədənin müxtəlif yerlərində yayılıb, orada oturub, orada iltihab yarada bilər. Mən onu da sizdən öyrəndim. Əgər biz ağrıdan danışırıqsa, dizdə özünü göstərən ağrılardan birisi də artrozdur. Bəli. Problemlərdən birisi də. Və onun yaratdığı ağrılar ki, bu ən dəhşətli ağrılar hesab olunur. Bəli. Artıq sümüyə dəyir burada. Bəli. Burada manual terapiya ilə o ağrıdan qurtulmaq mümkündür mü? Mümkündür. Hansı halda? Cərrahi, əgər cərrahi göstəriş yoxdursa, təbii. Cərrahiyə göstərişsə, təzə-təzədirsə, heç lap xronikləşmiş versiyada var. Orada baxırsan ki, oynağın durumu o ağrı verə biləcək şeydə deyil, səviyyədə deyil. Yəni, necə izah edeyim sizə ki, daha aydın olsun dinləyicilərimizə. Yəni, bir təbii bir proses var. 16 yaşında olan insanla 70 yaşında olan bir insanın sümüyü onsuz da eyni olmayacaq. Əlbəttə. 2-70 yaşlı bir insanı götürsə, birinin... Heç onlarda da eyni olmayacaq. Birinin dizi ağrıyır, birinin dizi ağrımır. Deməli, orada nəsə yerindədir hələ də. Ağrının verən səbəb var, əsas o səbəbi baxmaq lazımdır. Burada oynaq yarığında məsafə daralıb mı, daralmayıb mı, qopmalar hansı səviyyədədir, artrozun özü hansı səviyyədə, neçənci dərəcədədir,
orada yaranmış destruksiya dediğimiz osteofitler hansı səviyyədə inkişaf edib? Yəni cərrahi göstəriş yoxdursa, biz baxa bilirik. Yəni 7-dən 77-yə deyəlim, yaş şeyimiz yoxdur, limitimiz yoxdur. Yetər ki, bizim terapiyaya tabi ola biləcək səviyyədə olsun xəstəlik. Bəs eyni halı, məsələn, dizdə yox, digər oynaqlarda, məsələn, çanaqda yaşayarsa? Eyni problemdir. Yəni, bizim öhdəsindən gələ biləcəyimiz məsələlər var, öhdəsindən gələ bilməyəcəyimiz məsələlər var. Cərrahiyə qədər... Əgər problem mexanikidirsə, burada siz... Problem mexanikidirsə, birbaşa manual terapiyaya müraciət lazımdır. Hansı ki, ümumi dünyada bel ağrılarının 80%-i sırf mexaniki problemdən yaranır. Sırf 80%-i. Amma vaxtında düzgün müraciət olunmadığı zaman, mazlara, ağrı kəsicilərə istifadə elədiyi zaman xəstəliyi daha da yadlaşlandırırlar. Xəstəlik yadlaşlanır və ondan sonra artıq aparılan lazımsız terapiyalar xəstəliyi xronikləşdirir, sonra daha uzun müddətli müalicəyə. Onsuz da bizə gəlirlər, sonuçta bizə gəlirlər. Mexaniki bir problem varsa mütləq biz ixtisaslı olan həkimlərə gedilməlidir. Bizə gəlirlər dediniz, bizdən də soruşurlar ki, qardaş, hara gedək? Ünvanı da deyək biz sizə, İstanbul Anes Klinikasına müraciət etmək istəsəz, bugün Tural Məhrəmov məclis tutmaq istəsəz, Ayna Sultanova heykəlinin yaxınlığında Atatürk prospektində yerləşir bu klinika və siz İstanbul Anes-də Tural Məhrəmovu soruşaraq ətraflı dərdinizi danışa bilərsiniz və qəbulunda ola bilərsiniz. Ekranda telefonları da təqdim edirdik və ilişin əvvəlinin ta bu yana qədər təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Canınız ağrımasın. Cümləmizin. Minnətdarıq sizə. Təşəkkürümüzü bildirik. Həftənin sonuncu buraxılışını təqdim elədik. Bazar ertəsindən tam fərqli bir mövzu müzakirə edəcək. Gün ərzində və həftə sonu ərzində, yəni sabah da ARB-də anonslardan görəcəksiniz. Mövzu barəsində eşidəcəksiniz, biləcəksiniz və yenidə suallarınızı gözləyəcəyik. Hələlik.